Paytaxtda nadir hadisə baş verib. Belə ki, ana beşəm dünyaya gətirib. Əməkdaşlarımız ananın və uşağın vəziyyəti ilə maraqlanıblar. İzləyək. 27 yaşlı Günel Məmmədovanın sevincinin həddi hüdudu yoxdur. 3 il əvvəl ailə quran Günel Məmmədova bu illər ərzində 2 dəfə inkişafdan qalmış hamiləlik yaşayıb. Amma 3 ildən sonra ona övladlarını qollarına almaq qismət olub. Özü də bir deyil, 5 övladını. Bakıda dünyaya gələn beşəmlərdən 4-ü oğlan, 1-i qızdır. 33 həftəliyində doğulan körpələrin və ananın vəziyyəti yaxşıdır. Həkim hamiləliyin yaxşı keçdiyini və hətta ananın 30 həftəliyinə qədər işə gedib gəldiyini deyir. Bizə müraciət elədi və biz apardığımız laborator kliniki müayinələrdən sonra xəstəmizdə düzgün müalicəni seçdik və xəstəmizə stimulyasiya elədik. Stimulyasiyadan sonra alt həmlərə qalmışdı. 7-8 həftəsində inkişafdan qalmış bir hamiləliyimiz oldu. 5 həmlərimizi 33 həftəyə qədər çatdırdıq. Uşaqların çəkisi 1 kilo 100 qramdan 1 kilo 800 qrama dəkdir. Yaxın vaxtlarda ana və övladları evlərinə buraxılacaq. Hürrə Əliyeva, Ceyhun Hüseynli, İTV Xəbər.